Növbəti mətnimizin suallarda tanış olaq. Decide whether the statements are true or false. Qərar verin ki, verilən cümlələr düzgün yoxsa yanlışdır. There will be few businesses in Mester. Mesterdə az biznes sahələri olacaq. Təbii ki, biznes sahələrinin gələcəkdə az ya da çox olması dəqiq qeyd olunmadığı üçün false götürüləcək məlumatımız. The city will use its waste to make energy. Şəhər öz tullantılarını enerji hazırlamaq üçün istifadə edəcək. Düzgündür, yenidən təkrar istifadə üçün, bu materiallardan istifadə olunacağı üçün turu götürülür. Most people in Mester will use their individual cars and the cars move underground. Mesterdə olan əksər insanlar özlərinin şəxsi maşınlarından istifadə edəcəklər və maşınlar yeraltı olaraq hərəkət edəcək. Burada yeraltı hərəkət hissəsi düzgündür və maşından istifadə hissəsi də düzgündür. Sadəcə individual sözünə görə bu cümləmiz yanlış götürülür. Çünki özlərinin şəxsi maşını deyil, həmin maşınların hətta sürücüləri də yoxdur. Sadəcə istifadə edə biləcəkləri bir nəqliyyat vasitəsi kimi nəzərdə tutulur. Mester will get most of its electricity from solar power. Mester öz elektrik enerjisini günəş enerjisindən alacaq. Bu düzgündür, ona görə true götürüləcək.